Hamıya salam, mənim adım Fidandır və siz yenə yeraltıya baxırsınız. Artıq 4 ildir ki, sentyabr ayına tamamı başqa bu havada giririk. Sentyabr itkilər versək də, bizi qələbəyə aparan ay oldu. Yeri gəlmişkən, bugün yeraltıda son 4 il ərzində ədəbiyyatımızda, kinomuzda və musiqimizdə qələbə mövzulu olan əsərləri müzakirə eləyəcəyik. Getdik. Yerli incəsənətdə qələbə mövzusu nə dərəcədə yetərincə şaxəli tərənnüm olunub? Azərbaycanda çap olunan bir çox kitablar insan biganəliyinin ixtiyarına buraxılır. Vaqif tamaşası bu gün oynanılsa cəmağa gedməz. Əminəm gedməz. Fitab asallar. Musiqimiz çox pis vəziyyətdədir. Çox bayağılaşıb, çox primitivləşib. Ki artıq ssenari bazası var və o çəkilməlidir. Dağları yara yara. Xoş gördük hər birinizi, əziz izləyicilər, əziz qonaqlarım, əziz metro sərnişinləri. Mövzumuza keçməmişdən əvvəl, istəyirəm qonaqlarımı sizinlə tanış eləyim. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin müəllimi, teatrşünas Elçin Cəfərov. Xoş gördük. Xoş gördük. Kino rejissor Afaq Yusifli. Çox sağ olun. Xoş gördük, xoş gördük. İlk dəfədir verilişdəsiz mən bildiyim qədərilə. Müğənni Nərmin Kərim Bəyeva. Sağ ol. Nəhayət ki, Nərmin xanım, nəhayət ki, bir illik konversasiyonlardan sonra. Nəhayət baş tutub. Şair, Yazıçılar Birliyinin Gənclər Şurasının sədri Fərid Hüseyn. Xoş gördük. Xoş gördük hər birimizi bir daha. Ümidvaram ki, belə enerjili, enerji dolu bir veriliş keçəcək. İlk olaraq ənənəvi sualımdan başlayaq. Son dəfə metrodan nə vaxt istifadə eləmişsiniz? Dünə. Dünə. Bugün. Və daimi istifadə edirsiniz? Hər gün. Hər gün. Hər gün. Okey. Nərmin xanım, sizdən soruşaq. Səmimi deyəcəm də yəni. Bir 10 il olar yəqin ki. 10 il öncə. Nərmin xanımın üzündə yüngül bir şok gördüm bura oturanda. Nə baş verir? Nə baş verir? Fərid bəy? Mən də 2017-ci ildə xatırlayıram. 2017-ci ildə. Artıq şəxsi avtomobildən istifadə edirsiniz. İncəsənətdə qələbə mövzusudur mövzumuz. Sizcə yerli incəsənətdə qələbə mövzusu nə dərəcədə yetərincə şaxəli tərənnüm olunub? Mən daha çox teatrda nə qədər təcəssüm olunub bu barədə danışa bilərəm təbii ki. Fikirləşirəm ki, bu cür mövzuların teatr sənəti vasitəsilə əks olunması, təcəssüm olunması olduqca vacibdir. Amma bu məsələlər biraz sifarişlə olmur. Yəni, də qələbə qazanıldı və yaxud müharibə baş verdi və dərhal bu mövzuda böyük sənət əsərləri ortaya çıxacaq deyə bir şey yoxdur. Bəzən bu baş verən tarixi hadisənin, qazanılan qələbənin özünü dərk eləmək lazımdır hələ. Bəzən onun özü üçün də kifayət qədər zaman lazımdır, amma bu istiqamətdə müəyyən işlər görülüb elə fikirləşirəm və bu işlərdən bəlkə də ən əhəmiyyətlisi, ən miqyaslısı festivallardır və iki dəfə Azərbaycanda 4.4 qısa tamaşalar festivalı keçirilib və bu festivallar hər şeyi olduğu kimi göstərdi. Potensialımızı da bu mövzuya necə yanaşırıq, nə çıxarda bilirik bu mövzudan və necə dərk eləmişik. İkinci Qarabağ müharibəsindən sonra Azərbaycanda çəkilən ilk iki film yadda düşür. Bunlar rejissoru və ssenaristi xanım olan Köhnə Çamadanlar filmidir. Film əslində Birinci Qarabağ müharibəsi dövründə əsir düşən qadınlar, şəhid anası və yaxud da oğlunu itirən və yaxud da bir çox faciələrlə üzləşmiş qadınların, real qadınların hekayələrindən bəhs eləyir. Digəri isə rejissor Qulu Əskərov və ssenarist Nicat Dadaşovun Mən Buradayam İlahi filmi. Burada isə müharibədən qayıdan atanın öz qızı yolunda göstərdiyi mübarizədən söz açılır. Digəri isə Azərbaycan Kinematoqrafçılar İttifaqının təşkil elədiyi Arxa Cəhbənin İnsanları ssenari müsabiqəsidir ki, İkinci Qarabağ müharibəsi ilə bağlı kult filmlərin yaranması üçün o qədər güclü ssenarilər olmalıdır. Bu baxımdan da düşünürəm ki, dediyiniz suala cavab nə qədər güclü tərənnüm olunurdan əsas budur ki, nə qədər çox iş görülür və o işlər nə qədər effektivdir və effektiv və öndə olan məhsul kimi məhsul ssenari müsabiqəsini və iki filmin adını çəkə bilərəm.
Bəs bunun ekran həllinə qalanda? Baxın, elə əsas məsələ Azərbaycan reallığında o ekran həllindədir. Biz əgər 1-ci Qarabağ müharibəsindən sonrakı Azərbaycan kino salnaməsinə nəzər salsaq, görərik ki, Nizami Abbas, Azərbaycan sənədli filmləri 1988-ci il meydan hərəkatı və müharibəni, o özlüyündə deyir ki, mən bir əlimdə silah, bir əlimdə kamera, müharibəni lentə almışam. Mədəniyyət Nazirliyi və Salnamə Film Kino Studiyasının 1-ci Qarabağ müharibəsindən sonra milli qəhrəman titulu verilən insanlar haqqında çəkilən filmlərdir ki, təşəbbüs olaraq çox gözəl təşəbbüsdür. Burada Emin Əfəndiyevin və hətta ictimai televiziyada çalışan Nəsimi Əliyevin Albert Agarunov haqqında filmi var. Çox yaxşı sənədli filmdir. Bunu nümunə göstərmək olar. Təbii ki, bədii filmlər mövzusunda da dolu filmi çəkilib, yalan filmi çəkilib, qadın rejissor Gülbəniz Əzimzadənin Ümid filmi var. Ancaq məsələ budur ki, bu işlər nə qədər uğurlu olub və nə qədər əl çatandıb? Və nə qədər cəmiyyətə təsir göstərib? Bəli, nə qədər insanlar onun haqqında danışır. Əgər biz bugün müharibə deyəndə, Sovet Azərbaycanı dövründə çəkilən filmləri nümunə kimi daha çox göstərirsə, demək ki, çəkilən filmlər var, ancaq nə qədər effektivdir, nə qədər gözəldir, nə qədər kütləviləşib, bu əsas məsələdir. Müharibə mövzulu hansı filmləri bəyənirsiniz daha? Müharibə incəsənətə aid olmayan termindir. Müharibə dövlətlər arasında olur, müharibədə silahdan istifadə olunur, müharibədə insanlar yaralanır, ölürlər, şikəst olurlar. Amma insan incəsənət isə başqa aləmin mövzusudur. İnsanlar incəsənətdən mənəvi, ruhi, bədii, estetik, poetik, estetik, tranquilizasiya edici zövq alır, ruh alır. İncəsənət insanın əmək qabiliyyətini yüksəldir, yaşamağa olan həvəsini artırır və s. və s. Bəs bu qədər müharibə mövzulu filmlərimiz var axı, mənim Sovet dövrümdə, əmindiki dövrdə sadaladıq. Sizcə bu mövzuya kinematografiyada yer yoxdur? Ya da incəsənətdə ümumiyyətlə yer yoxdur? Kino ayrı şeydir, həyat ayrı şeydir də. Həyatda müharibəni incəsənətə daxil eləmək lazım deyil. Siz lazım bilmirsiniz. Heç olmasa da yaxşıdır müharibə. Məsələ budur ki, müharibə... Necə ki, dramaturgiyada işlənmiş mövzular var, sevgidir və digər mövzulardır. Müharibə kinematografiyada ən çox istismar edilən, amma ən vacib məsələlərdən biridir. Şəxsən mən bunu öz təcrübəmdən deyə bilərəm. Bu yaxınlarda mən iyulda Bosniya-Hersegovinada bir festivaldaydım və orada öz filmimi təqdim eləyəndə məlum oldu ki, insanlara necə də maraqlıdır ki, Qarabağ filmlərini Azərbaycandan sərhəddən o tərəfə izləsinlər. Müharibə filmləri mütləq sürətdə çəkilməlidir. Çünki biz bugün Qarabağ həqiqətlərini danışmaq istəyiriksə, çox uğurlu filmlərimiz olmalıdır və müharibə insan həyatını göstərmək üçün, hətta insanın acısını, ağrısını və yaxud da qəhrəmanlığını və yaxud da şəxsi kimliyini və həqiqətləri göstərmək üçün mütləq sürətdə kinematografik və vizual formada danışılmalı olan mövzudur. Bəs Nərmin xanım, musiqiyə qalanda? Əslində, hərbi mahnılar zamanında və həmişə insanları birləşdirən bir qüvvəyə malik olan mahnılardır. Baxır əlbəttə ki, mahnıya. Amma əsasən onun enerjisi, onun gücü var ki, insanları birləşdirir, ruhlandırsın. Musiqi əlbəttə ki, çox böyük rol var. Ümumiyyətcə, müharibə prosesinde həmişə olub da var və bizim qalibiyyətimiz əslində çox gözəl də səsləndi musiqi dilində desəm. Yəni, çoxlu mahnılar yazıldı. Bu mahnılar nədənsə sonralar az səslənir. Və mən şəxsən hərbi musiqini sevirəm deyə. Mənim kimi insanlar inanam ki, onu daha çox eşitmək istəyərlər. Bu ruhlandırma olsun deyə. Elə bir nöqtəyə gəldik, bir ölkə kimi öz gücümüzü, məharətimizi elə göstərdik ki, əlbəttə bütün musiqiçilər istədilər o an dəstək bildirsinlər. Amma hər öz cəhbəsində. Bəli, o məqamda artıq hamı qoşuldu. Məncə onu daha tez etmək lazımdır. Və vaxtı ikən musiqimizdə yetərincə aktual olub bu mövzu əslində. Hitlər də yazılıb. Misal, ya Qarabağ, ya ölüm var idi, kör zabit var idi və silsilə şəkildə bunu sadalamaq olar. Hal-hazırda niyə insanlar bu mövzuya qarşı musiqidə məhz danışıram? Musiqi ümumiyyətcə bizim çox pis vəziyyətdədir. Qoy reallığı danışaqda. Bizim musiqimiz çox pis vəziyyətdədir. Çox bayağılaşıb, çox primitivləşib, yeni düşüncə yaratmır, yeni bir emosiya yaratmır, hər şey təkrarlanır. Yəni, musiqi özü bir savaş yoludur hazırda. Fərid bəy,
gənc yazarlar ədəbi nümunələrdə yetərincə yer verir vətənpərvərlik mövzusuna? İnsan gərək heç vaxtı öz millətindən nagüman olmaya ki, bizim millətdə bu yoxdur, bizim millətdə kino yoxdur, ədəbiyyat yoxdur, musiqi yoxdur. Zaman-zaman biz tarixə baxanda görürük ki, hansı inkişaf mərhələsindən cəmiyyətlər keçibsə, biz çox sırayışla həmin mərhələlərdən keçmişik. Və mən müharibə bitəndən təxminən az müddət sonra bu məsələlər ortalığa atıldı ki, ədəbiyyatda niyə öz əksini tapmır Azərbaycanın parlaq qələbəsi. Mən bir neçə günlük araşdırmalardan sonra təxminən bir 300-ə yaxın əsərin qısa vaxtda siyahısın dərc elətdirdim ədəbiyyat qəzetindəki. Qısa vaxtda Azərbaycanda 100-dən çox kitab yazılmışdı və müsabiqələr keçilmişdi. Sadəcə insanlar o əsərlərə qarşı biganədirlər deyə onlar düşünür ki, yaranmır heç nə. Miguel de Unamuno'nun məşhur bir sözü vardı. O kitablarının girişinə yazırdı ki, mən növbəti əsərimi insan biganəliyinin ixtiyarına buraxıram. Azərbaycanda çap olunan bir çox kitablar insan biganəliyinin ixtiyarına buraxılır. İnsanlar onu oxumurlar və elə kör-körana da deyirlər ki, əsərlər yaradılmır. Azərbaycan bütün tarixi boyu, baxın, Bəngübadədən tutmuş, məsələn, Füzuli öz dövrünün savaşı haqqında əsər yazıb. Məhəmməd Adi 20-ci əsrdə Əlvahi İntibahı yazıb. Nizami Səlcuqların bütün savaşların əks elətdirib. İkinci dünya müharibəsi ilə bağlı saysız əsərlər yaranıb da, onlar yaxın tarixdir, sadalamaq istəmirəm. Yaxın dövrə qədər, biz qələbə çalana qədər adamları itham edirdilər ki, Qarabağ haqqında əsər yazmırsınız. Amma Qarabağ haqqında Azərbaycanda həddən artıq böyük silsilə əsərlər yaranmışdı. Bir də ki, yadda qalanlıqla bağlı bizdə bir səhv qənaət formalaşıb. Deyirlər ki, indiki filmlər yadda qalan deyil, indiki əsərlər yadda qalan deyil. Mən sizə bir məsələni deyim. Sovet dövründə şəkildə yadda qalmaq çəkilən filmlərə insanlar 100 dəfə baxırdılar. O 100 dəfə baxmağın nəticəsində o filmlər yadda qalırdı, aforizmə. İndi insanlar ikinci dəfə bir filmə baxmaq istəmirlər. İkinci dəfə bir tamaşaya baxmaq istəmirlər. Başqa məşğuliyyət yox idi deyə, həyat indiki qədər rəngarəng, dinamik deyildi deyə. İnsanlar qapılıb eyni şeyi təkrar-təkrar oxuya bilirdilər. Amma indi hansı yazısını bir insan götürüb 10 dəfə təkrar oxuya bilər? O yadda qalanlıq o dönə-dönə təkrarlardan həm də doğurdu. Fərdi bəyin əslində fikrində çox həqiqət var, çox böyük həqiqət var. Amma təbii ki, burada məsələ kəmiyyət məsələsi də deyil. Doğrudan da əsərlər yazılır, tamaşalar hazırlanır və indi gəlin Hamburg hesabı ilə yanaşsaq, baxsaq ki, bu əsərlərin, tamaşaların, filmlərin neçə faizi yüksək sənət göstəricilərinə, meyarlarına uyğundur. Bu məqam var, mən daha çox teatrla bağlayıram. Bilirsiniz nə baş verir? Müharibə həm də çox təhlükəli mövzudur. Çünki avtomatik olaraq ura patriotizm mövqeyini körüklüyə bilir bəzən. Bəzən müharibəyə bəşəri mövqedən yox, konkret çox lokal mövqedən yanaşan filmlər görə bilirik. Və bizdə elə bir təsəvvür var ki, məsəl üçün, filmlər və tamaşalar. Məsəl üçün, müharibə haqqında bir film çəkilirsən, mütləq orada top, həm və tamaşa, tüfəng, əsgərlər, ordu, belə bir şey yoxdur. Müharibənin bir ömür boyu yadımdan yəqin ki, çıxmayacaq bir tamaşanı yada salmaq istəyirəm. Rezo Qabriyadze, məşhur Mimino filminin senari müəllifindən geri söhbət, o rejissordur həm də. Gürcüstanda teatrında bir tamaşa gördüm, Stalingrad döyüşləri adında. Adam Mariyen teatr estetikasında hazırlanıb və iki qarışqanın taleyindən müharibənin bütün dəhşətini göstərir. Mən müharibə haqqında nə qədər sizi gördüyünüz filmləri də, tamaşaları da bir şey görmüşəm, bundan dəhşətini görməmişəm. Bayaq qeyd elədiyimiz festival dönəmində elə tamaşalar təqdim olunmuşdu ki, ümumiyyətlə ona tamaşa demək olmazdı. Elə filmləri görürəm ki, tamam, sənin vətəndaş mövqeyin var, bu səni incidə bilir bu mövzu və yaxud səni maraqlandırır, amma bu nə qədər sənətdir? Müharibə o mənada çox önəmli mövzudur və bu mövzuda mütləq şəkildə davamlı prosesdə getməli, davamlı çox önəmlidir. Bir dəfə oldu, bitdi məsələsi deyil. Bir almanaq oldu, mütləq bunun ikincisi olmalıdır. Bir film çəkildi, ikincisi, üçüncüsü olmalıdır. O cümlədən də tamaşa. Mən belə fikirləşirəm. Biz yavaş-yavaş Elçin bəy, Həzəl Sanı stansiyasına yaxınlaşırıq. Bu anda bir musiqiyə yer verəcək, Nərmin xanım oxusun.
Məmnuniyyətlə. Kimsə başqa oxumaq istəyir, mənə qoşulsun. Mən oxuyacağam. Sizlə bərabər oxuyacağam, amma sizin mahnınız. Məmnuniyyətlə. Gedək oxuyaq. Həzidən geri qayıdanda söhbətimizin ikinci hissəsində görüşəcəyik. Gedək Nərmin xanım. Müstəqil Azərbaycan özü öz yolun seçir. Azadlığı qazandıq, alqanlar bahasına. Qoymadıq bu yollarda yeni ömürlər sına. Qoymadıq bu yollarda yeni ömürlər sına. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Alqışlar, alqışlar. Sağ ol. Necəsiniz? Sağ ol. Adınız nədir? Azərbaycan Respublikasında xidmət edirəm. Hər şey gözəldir. Sağ ol. Sağ ol. O solo deyildi. Bəli? Solo deyildi. Sol nə idi? Sual oydu ki, sizcə vətənpərvərlik mövzusunda yetərincə mahnılar yazılır? Var. Hansıları daha çox bəyənirsiniz? Elə bir dənə himni. Elə bir dənə himni? Bəli. Başqa işinə? Deyişdim. Çox sağ ol. Rəna xanım, sizcə vətənpərvərlik mövzusunda yetərincə incəsənətdə toxunulub? Əlbəttə ki, toxunulub. Mən elə özüm Xalça Muzeyində işləyirəm. Nə gözəl. Açıyam. Tam ünvanına gəlin. Hə, buyurun, gəlin, qonağımız olun. Siz ən çox bəyəndiyiniz misal vətənpərvəri haqqında film hansıdır? Yəni, köhnə filmlərdən, uzaq sahillərdə, onun böyük ürəyi. Sizcə bu filmlər, mahnılar hamısı xalqa necə təsir edir? Yaxşı, gözəl. İndi bu
2020-də qələbəmizdən sonra Yaşa Azərbaycan mahnısı var. Necə mahnıdır, bütün hər yerdə səslənir, çox gözəl. Adəm bəy, sizcə Azərbaycan incəsənətində vətənpərvərlik mövzusuna yetərincə yer verilib? Yox, verilmir. Nə ilə bağlayırsınız onun səbəblərini? Hamı bu dəyəqə, gəndilər də hamısı xaricdə, muzikaları hamısı xaricdə, hamı da yönləndirilir buralara. Azərbaycan incəsənəti yaddan çıxıb, Azərbaycanın muğamları yaddan çıxıb, Azərbaycanın gözəl-gözəl qədimi mahnıları hamısı yaddan çıxıb. Sizin özünüzə bəs vətənpərvərlik mövzusunda mahnılar, filmlər maraqlıdır? Bəli, əlbəttə maraqlıdır. Mən hamısı qədim öz Azərbaycan muğamlarını, Azərbaycan mahnılarını hamısına qulaq asıram. Salam əleyküm. Necəsiniz? Nasılsınız, necəsiniz? Niyə gülürdünüz? Həmişə gülürəm. Niyə? Yeah. Həmişə gülürəm. Belə gülürsünüz. Ha. Bir də gülürəm. Qorxudursunuz məni. Çox sağ olun. Neymət. Həmişə gülün. Nərimin xanım, çox sağ olun ifaya görə. Məncə, məncə əlaqında platformada. Çox maraqlı idi. Çəkiliş özü də çox maraqlı keçdi insanlar çox arasında belə. Hərbi mövzuda olan mahnılara insanların həssaslığı başqadır. Əgər onu doğrudan da, yəni içdən yaşayaraq oxuya bilirsənsə, o vahimə, o hisslər, o yaranan hisslər insanlara əlbəttə ki, qabuldur, toxunur. Elə müharibə dönəmlərində də sizin atəş mahnınız xalqımızı qələbəyə ruhlandıran mahnılardan biri idi, çox populyar idi. Mən deyərdim o zaman marşa çevrilmişdi hətta. Hə, hə, adətə bir marşa mahnı deyil mənim üçün, yəni o artıq bir marş. Xalqımızı qələbəyə ruhlandırmaq necə istəyirdin, Nərmin xanım? Çox məsuliyyətli, həddindən artıq çox məsuliyyətli. Amma nəyisə özün çox istəyirsənsə, onu ifanda da bilirsən də. Yəni, sən onu yaşamalısan ki, səni dinləyən də onu tam sənin kimi qəbul edə bilsin. Elçin bəy, teatrda müharibə mövzusuna toxunmaq üçün yəqin ki, bu mövzula daha çox pyeslər yazılmalıdır. Müasir dönəmdən danışıram. Bu sahədən körlük çəkmirsiniz ki, yetərincə pyeslər yazılır müasir dünyada? Yox, əslində körlük çəkmirik, belə deyərdim. Mən yetərincə deyək, əsərlər var, kəmiyyət problemi görmürəm mən burada qətiyyən və bayaq haqqında danışdığımız festival dönəmində Ülviyyə Heydarovanın İnanıram piyesi əsaslı bir tamaşa hazırlandı. Əsa teatrı, bilirsiniz, inklüziv teatrdır, özəl teatrdır. Əsa teatrı bir tamaşa hazırlanmışdı. Ədəbi əsası da özləri yazmışdı. Çox maraqlı bir yanaşma vardı. Müharibəyə həm bir Azərbaycanla, həm də bir düşmən ailənin gözündən baxırdı və həmin tamaşa yeri gəlmişən festivalın qalibi olmuşdu. Xəqani Əliyevin maraqlı bir əsəri var idi. Yəni, bunlar yeni əsərlərdir. Sırf bu festival üçün yazılmış əsərlər və onun əsasında hazırlanmış tamaşalar idi. Mən düşünürəm ki, burada əsas məsələ ədəbi əsas problemi deyil. Nəyi yox, necə sualı əsas üzərində qurulmalıdır. Yəni, nəyi hazırlamaq yox, hansı mövzunu işıqlandırmaq yox, necə işıqlandırmaq, hansı mövqədən yanaşmaq. Düşünsən ki, bir tamaşada hazırladım, cəmal baxacaq, baxmalıdır. Bu, müasir dönəmdə, kommentlər epoxasında, statuslar zəmanəsində, storylər zəmanəsində bu işləyək deyil. Əgər bugün mənim bədii məhsuluma tamaşaçı baxmırsa, bu həm də mənim günahımdır. Elə sizin özünüz də 2 il ardıcılı olaraq o festivalı keçirdiniz. Bax, bu festival nə dərəcədə əhəmiyyətli oldu incəsənət dünyasında? Mən düşünürəm ki, o festival məqsədinə çatdı. Çünki festivalın birinci məqsədi bu müharibə, bizim müharibəmizin, bizim qələbəmizin Azərbaycan hüdudlarından kənarda da tanınılması idi ki, festival haqqında İngiltərədə, Polşada, Gürcüstanda, Rusiyada, Qazaxıstanda geniş məqalələr çap olundu. Hətta deyərdim ki, o dərgilərdə məqalələr çap olundu ki, ümumiyyətlə onlar Azərbaycan teatr haqqında bir cümlə də görməmişlər bu günə kimi. Bu bir məsələ. İkinci məsələ, şəxsən mən özüm, mən gəncləri də çox yaxşı tanıyıram, tələbələrin də əksəriyyəti, amma özüm üçün çox maraqlı adamlar tapdım. Hansı ki, Qazax teatrında, Füzuli teatrında bir adam çıxdı, bəlli oldu ki, bu adam istedadlıdır. Və bu kommunikasiya quruldu, adamlar bir-birini tanıdılar, mənə nə xoşdur. İkinci festivalda... Yeni-yeni kollaborasiyalar yarandı yəqin ki. Mütləq. İkinci festivalda, birinci festivalda tanış olmuş bir dramaturgla bir rejissor artıq bircə iş ortaya qoydu. Və yəni, mənim üçün məqsəd budur. Bu məqsədinə çatdı. Təəssüf ki, dayandı. Bayaq dediyim, davamlılıq problemi yarandı yenə. Bunun da köşündə maliyyə məsələsi dayanır. Azərbaycan teatr səhnəsində ümumiyyətlə vətənpərvərlik, qələbə ruhu, bu mövzularda xeyli tamaşalar qoyulub. Siz xüsusilə öz versiyanıza görə, xüsusilə hansı tamaşanı qeyd eləyərdiniz ki, kütləvi şəkildə xalqı təsir eləyib?
Baxın, bir zamanlar, düzdür, sonra yıprandı o tamaşa, o məqam var. Bir zamanlar Qarabağnamə çox təsirli bir tamaşa idi. Bir zamanlar. Və bu üç fərqli interpretasiya da oldu. Üç fərqli interpretasiya oldu və ən son bu qələbədən sonra tamam fərqli interpretasiyası deyil. Bilirsiniz, bədii əsərlərdə canlı orqanizmdir. Bunlar qocalır, bunlar yıpranır, bunlar köhnəlir. Aktyorlar da qocalır. Və nəticə itibarilə nə qədər ağır səslənsə də bunlar bəzən ölür. Və biz bu ölübsə, bu artıq canını, diriliyini itiribsə, bundan yapışıb dayanmalı deyirik. Biz yeni bir əsər, yeni bir məhsul axtarışında çıxmalıyıq. Və bu sürətdə problem var. Hə, Azərbaycan teatrı, Aydın Talibzadənin bir ifadəsi var, keçmişin xoşuna gəlməyə çalışır. Həmişə istəyir ki, keçmiş zamanlarda belə, yox, bugün bizim o böyük tamaşalar var, ha, Vaqif tamaşası 1000 dəfə oynanılıb. Vaqif tamaşası bu gün oynanılsa, cəmaat gedməz. Əminəm gedməz, fitə basarlar. Bu nə ilə bağlayırsınız? Çünki dövr dəyişib, zaman dəyişib. Necə ola bilər ki, insanların geyimi dəyişir, insanların danışıq tərzi dəyişir, davranış məntiqimiz dəyişir. Bu gün biz hər şeyi story məntiqindən yanaşırıq, story yanaşmasından. Story. 24 saniyədən sonra gedir və fikirləşirik ki, yox, mənim yazdığım əsər 240 il repertuarda qalmalıdır. Yox, qalmayacaq. Fərid bəy, çoxsu ədəbiyyatçıları vətənpərvəri mövzusuna laqeyd qalmaqla, daha az nümunələr yazmaqla itham edir. Siz bunu deyənlər haqqında nə düşünürsünüz və nə deyərdiniz onlara? Anton Çexov müharibədə iştirak eləmişdi. Onun müharibədən sonra dostun ondan yazırdı ki, nəyə görə bu müharibə haqqında piyes, hekayə yazmırsan. Onun bir məktubu var, o biografiyasında da yer alıb o məktubu onun. Yazır ki, hadisələr hələ içərimdə soyumayıb. Çünki o həkim kimi iştirak eləmişdi müharibədə, çoxlu yaralılar, qanqada görmüşdü. Yazmış ki, hadisələr hələ içərimdə soyumayıb. Bunu o cür əgər müharibənin mərkəzində olmuş, həddən də artıq istedadlı bir insan deyirdisə və bütün dünyada oxunan. Bugün sadə bir deyək ki, ədəbiyyata təzə atılmış, xüsusən gənclərdən dərhal tələb eləmək olmaz ki, mütləq şəkildə onlar bu əsərləri bu saat, bu gün, bu dəqiqə yazmalıdırlar. O hadisələr var ki, məsələn, elə insanlar var ki, müharibədən gəlib hadisələri yeni-yeni xatırlayırlar, bəzi hadisələri danışırlar. Bir müddət əvvəl kimlərəsə sir kimi görünən məqamlar get-gedə gün işığına çıxır və s. Və belə olduqda qələbə haqqında daha möhtəşəm əsərlər yaranır. Və yenə deyirəm, o tələblə olanda bu ədəbiyyat ürəklə, istəklə bağlı olan bir şeydir. Və onda başlayır kütləviləşir. İnsanlar bunu bir istəmədən yerinə yeritirdikləri bir borç kimi hesab edirlər. Salam. Xanım. Adınız nədir? Əlövsət Məsimov. Neçə yaşınız var? 55. Əlövsət bəy, sizcə Azərbaycan incəsənətində vətənpərvərlik mövzusuna yetərincə yer verilib? Bəli, bəli, yetərincə yer verilir. Azərbaycan incəsənətində demək istəyirəm ki, axır 20-25 illərdə daha böyük yer verilir. Gəncləri vətənpərvər ruhunda tərbiyə eləmək üçün həqiqətən də böyük yol verilir bu işlərə. Mən çox razıyam. Vətənpərvər ruhunda böyümüş bugünkü gənclərimiz vətən uğrunda şəhid olurlar. Adınız nədir? Əhməd Vasif. Neçə yaşınız var? 18. Asif bəy, sizcə yerli incəsənətimizdə vətənpərvərlik mövzusuna yetərincə yer verilib? Bəli. Hansı nümunələr sadalaya bilərsiniz? Misal filmlərimizin içində və vətənpərvər ruhunda olan filmləri hansıları bəyənirsiniz? Baxdığım olub, mənim Koroğlu olub, belə kinolar, sonra yadıma çıxmıb, dəqiqə hansılar. Bəs musiqilər? Musiqilər, dəqiqə. Qədim xalq musiqiləri belə bir. Çox sağ olun. Sağ olun. Salam. Adınız nədir? Əli ağa. Neçə yaşınız var? 72. Sənin adın nədir? Riyad. Neçə yaşın var? 11. Sizcə yerli incəsənətdə vətənpərvərlik mövzusuna yetərincə yer verilib? Əlbəttə verilib, vətənpərvərlik. Hansı filmləri bəyənirsiniz bu mövzulu? Nəsimin, Koroğlu, sonradan çox Babək, sonradan Əhməd Aradadır məsələn, Ulduz, keçmiş kinolar ki çəkilib, hamısı ki sevimli kinolardır. İndi ki, məsələn, kinolarla... Hamısı maraqlı deyil də, o qədər. Hamısı maraqlı deyil? Yox. Hansıları bəyənmirsən, misal, hansı sən sıxıcı gəlir gənc nəsil kimi? Mən belə baxanda, demək olar, hamısı da. Hamısı sıxıcı gəlir, yoxsa hamısı maraqlı gəlir? Yox, hamısı sıxıcı gəlir, film... Bəyənmirsən? Yox. Necə bir film olsaydı, baxardın?
Ya bu mövzulu da vətənpərvərlik mövzusunda. Şimdi sən tax ki həyat haqqında. Neyse danış. Helə maraqlı olardı. Bak konkret kimin həyatı haqqında film çəkilsə sən maraqlı olardı. Onu bilmirəm. Deyə bilmərəm. Afaq xanım, Azərbaycanlı rejissorlara müharibə mövzusu nə dərəcədə maraqlıdır? Əslində onlara bu çox maraqlıdır. Niyə görə? Bu mövzunu işləmək üçün mütləq sürətdə Qarabağlı olmalı deyilsiniz. Əgər Azərbaycanlılıq məfkurəsi sizdə varsa, mən əminəm ki, Azərbaycanda bu çox yüksək faizlidir. Mənim bildiyim məlumata görə Azərbaycan Kinematoqrafçılar İttifaqının ssenari müsabiqəsinə hər il iki dəfə olub, hətta birində Qarabağ İnsan Qələbə başlığında olub. Hər il kifayət qədər əsərlər göndərilir. Əgər əsər göndərilirsə, bu o deməkdir ki, artıq ssenari bazası var və o çəkilməlidir. Xüsusən də siz müharibə mövzusuna bədii film çəkirsinizsə, siz düşüb deyə bilməzsiniz ki, mən indi burada tək başıma film çəkəcəm. Çünki bu komanda işidir. Və bu komanda böyük işi, yetən. Bəli. Birinci başlayır pre-production, yəni çəkilişdən əvvəlki mərhələ. Rejissor daxil, komanda çox ciddi araşdırma mərhələsində olmalıdır. Yəni rejissorun imkanı olmalıdır ki, çəkəcəyi adam tutaq ki, şəhid ailəsidir. O getsin, o şəhid ailəsi ilə yaşasın. Bu təmin olunmalıdır. Bax, Elçin bəy dedi iki şey: davamlılıq və maliyyə. Burada əsas məsələ o deyil ki, rejissorun Qarabağ mövzusunu motivasiyası var çəkməyə yoxsa yox. Burada əsas sual budur: şərait varmı? Digər bir sual: mövzular necə işlənir? Baxın, əsər yazılıb, film çəkilib yox. İnandırıcı formada, kütləvi formada çəkib çatdıra bilirikmi? Əgər bilmiriksə, heç vaxt burada günah təkcə rejissorda ola bilməz. Çünki müharibə elə bir mövzudur ki, bu ucuz başa gələn bir şey deyil. Bu, əgər orada pirotexnik işləyəcəksə, əgər hərbi mövzuda film çəkilsə, bu çox bahalı bir sənətdir. Kino ümumiyyətlə dünyada 3 bahalı ixtisas və 3 bahalı industriyanın ortasında gələn məhz kino sahəsidir. Bu isə sistemli olmalıdır. Əgər sistem varsa, əgər davamlılıq varsa, mən sizi əmin edirəm ki, Azərbaycan rejissorları bir mənalı sürətdə can atırlar ki, o mövzunun vizual həllini Azərbaycan insanına yox, bütün dünyaya çatdırsınlar. Məsəl üçün, mən öz babamın filmini çəkirəm və film bir neçə aya, inşallah ki, post-production tez bitsə hazır olacaq. Babamın Füzulidən çox sağ olun, əmanət kimi gətirdiyi stolunun hekayəsidir. Filmin qəhrəmanı sadə stoldur və yaxud da olub ki, 2-ci Qarabağ müharibəsindən sonra bir kafedə bir oturacaq tapıblar və oradakı işarədən biliblər ki, bu kimin sevinindir. Onun sahibi zəng edib ki, mən sən nə qədər istəyirsən stolu alıram, mənim əşyamı qaytar mənə. Unikal, mən sizə minlərlə belə hekayə danışa bilərəm. Məsəl üçün, mənim öz qohumum Teymur Məcidzadə. Öz doğum gününü ömründə ilk dəfə Füzulinin Gecəgözlü kəndində qeyd eləyib, 44 gün vuruşa-vuruşa Şuşaya qədər gedib və döyüşün bitməyinə 1 saat qalmış şəhid olub. Bu insanın 44 günlük qəhrəmanlıq hekayəsi var. Bu insana döyüşdə rütbə veriblər. Biz bugün Teymur Məcidzadənin, Səid Rəşidzadənin, Həkim Turqutun hekayələrini görə bilirikmi? Bunun üçün şərait varmı? Səid mənim də dostumuydu. Bəli, özünüz Səid, bilirsiniz onun qəhrəmanlığını. Allah elə onun timsalında bütün şəhidlərimizə rəhmət eləsin, qalanlara can sağlığı versin. Biz yavaş-yavaş verilişimizin sonuna yaxınlaşırıq. Son olaraq buradan xalqımıza nə arzulayardınız? Fərdlər öz yaralarını və öz tarixlərini unudanda bu hadisə onun başına bir də gəlir. Və millət olaraq da tariximizi daha yaxşı öyrənməyin yolu incəsənətdə daha effektiv əsərlər ortaya qoymaqdır. Fərdlərə və millətə hər zaman bu mövzuları uğurlu formada danışıb, dünyada təmsil etməyi arzulayıram ki, günün sonunda yazıq və qaçqın bidinə bir də biz düşməyək. Bu qədər sadə. Qələbə arzulamaq istəyirəm. Və bir də bəlkə qələbədən də daha vacib olan həmin o sənəti arzulamaq istəyirəm. Çünki əgər bu incəsənəti, bu mədəniyyəti qoruya bilməyəcəksə, müharibə meydanında qazandığımız qələbə də zamanla silinib gedəcək. Bu qələbəni ölümsüzləşdirən əslində sənət olmalıdır və sənət olacaq. Təşəkkür edirəm fikirlərinizə görə. Fərid bəy, buyurun. Mən də xalqımıza müharibəsiz qələbələr arzulayıram həmişə. Nərmin xan, buyurun. 44 gün ərzində biz o həmrəyliyi nümayiş etdirdik. Davamlı olaraq adi həyatımızda o həmrəylik olsun bizdə. Bax, onu ürəkdən arzu edirəm. Diləklərdən savayı son olaraq mən sizdən mahnı da istəyəcəm, Nərmin xanım. Bu şənbə axşamımızı belə bitirək, musiqili bitirək, vətənpərvəri bitirək. Gəlin, növbəti şənbə günü burada olun, qayıdacağım.
danışaq? Yox, yox, mən. Nə deyirdi? Deyirəm siz partlatacaqsınız axırda. 100%. 100%. Artıq elədir. Ceyhun, niyə işdə deyilsin? Belə alındı da. Ceyhun yer altında operatorlarından biridir bu arada, daimi operatorlar. Sağ olun. Gəl dəfə burada ol. Sağ olun, uğurlar sizə. Sağ ol, sağ ol. Baxışda, özür say, elbim. Taptalıyırdım ayağımı. Biz qalib xalqı. Gecəmiz xeyrə qalsın, millət!